Fövqəladə Hallar Nazirliyindən zəlzələ ilə bağlı son dəqiqə açıqlaması. Zəlzələ nəticəsində hər hansı dağıntı və ya insan xəsarəti barədə bu vaxta dək Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olmayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə daxil olmuş ilkin məlumata əsasən, bugün təxminən yerli vaxtla 17:23-də Lənkəran seismik stansiyasından 16 km şimal-qərbdə Lənkəran şəhəri Bəlton kənd ərazisində 18 km dərinlikdə 5,2 magnituda zəlzələ qeydə alınıb. Zəlzələ episentrdə 6 bala, yaxın ətraf rayonlarda 5-3 bala qədər hiss olunub.